Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq Başnazir Əli Əsədov və Prezident Administrasiyasının işğaldan azad edilmiş ərazilərdə məsələlərin mərkəzləşdirilmiş qaydada həlli məqsədi ilə yaradılmış əlaqələndirmə qərargahının rəhbəri Samir Nuriyevin başçılığı altında aidiyyatı dövlət qurumlarının rəhbər şəxsləri işğaldan azad olunmuş ərazilərə səfər ediblər. Heyət işğaldan azad olunan Suqovuşan qəsəbəsində Talış kəndində görülən işlər və planlaşdırılan layihələrlə tanış olublar. Daha sonra Ağdam istiqamətində yola düşən heyət üzvləri Bərdə-Ağdam dəmir yolunun eləcə də Bərdə-Ağdam Talış Tapqaraqoyunlu Qaşaltı sanatoriyası avtomobil yollarının tikintisi işlərinə baxış keçiriblər. Heyət üzvlərinə Ağdam şəhərində həyata keçirilən layihələr barədə də məlumat verilib.